xoşbəxt olduğunu bilmədiyinə görə bədbəxti seçdi, bədbəxt oldu. İnsana ən problem yaradan şey, yəni böyüməsinə ən problem yaradan şey qiyasdır. Yəni kimlənsə müqayisə. İnsanın ən böyük bəlası budur. İblis deyir, Adəmlə özünü müqayisə etdi deyə şeytan oldu. Qabil Habillə özünü müqayisə etdi deyə qatil oldu. O müqayisə insanları başqasının tabağına göz dikməklə öz əlindəkini əlindən verir. Yəni xoşbəxt olduğunu bilmədiyinə görə bədbəxti seçdi, bədbəxt oldu. Hər zaman dediyimiz məsələdir ki, hər zaman səndən güclüsü var, pullusu var, sağlamı var, gözəli var. Sən özünə aid olanın gözün orada. Paxıllıq da həsəd. Həsəd hissi heç vaxt xoşbəxt ola bilməzsən. Həsəd hissi olduğu. Çünki dediyim kimi həmişə səndən qabaqda olan var.